Vaxtınız xeyir olsun əzizim vətənlər. Bugün öncüləri mən İspaniyanın Barcelona şəhərindən qeyd alıram. Baxın əzizim vətənlər, dəniz kənarıdır. Dəniz kənarında bir dənə olsun maliyyə yoxdur. Yəni nə çəpər, nə hasar yoxdur. Siz burada dənizə bitişik bir dənə olsun villa, otel, restoran, bar görmərsiniz. Dəniz xalqa məhsusdur. Yəni, burada yaşayan vətəndaşlar ürəyi istədiklər vaxtı gəlirlər, çimirlər, qayıq sürürlər, gezirlər, istədikləri vaxtı öz alsuda vaxtlarını çox səmərəli keçirdirlər. Bəli, əzizim vətənlər, dövlət belə olar. Hətta buranın diktatoru olmuş Francesco Franco burada bir dənə məmuru dənizin kənarında villa tikməyə qoymuyor. Bəli, hansının ki, bu yaxınlarda meyitini çıxartıb, mauzoleydən aparıb, adi bir qəbristanlıqda bastırdılar. Amma bizdə isə harunlamış məmurlarımız Azərbaycanın bütün yerlərini zəbt ediblər. Dənizi zəbt ediblər. Dənizin kənarlarını zəbt ediblər. Özlərinə yaşı otaqlar. Ocaqları tikirlər, restoranlar, barlar, kafelər. Demək olar ki, Azərbaycanı mənimsəyiblər. Bu, Bigimot oxşayan Murad Dadaşov var. Deyir ki, neft dövlətə məxsusdur. Bəli, bəs onda xalqa nə məxsusdur? Həmin o dövlətə çatan neftdən Azərbaycan xalqının mənafiyəsi istifadə etmək olmazmı? Təbii ki, olar. Amma bizim görməmiş məmurlar bütün Azərbaycanın sərvətlərini öz mənafiyyələri üçün istifadə edirlər. Xalqı düşünən yoxdur. Kef damaq içində yaşayırlar. Amma xalqımız zülüm içində sürünə yaşayır. Bunlar hamısı bir qeyrətlər, şərəfsizlərdir. Bəli, əzizim vətənlər, xalqımıza Azərbaycanda heç nə məxsus deyil. Dənizi zəbt ediblər, dənizdəki balıqları zəbt ediblər, neftini zəbt ediblər, qazılı nefti zəbt ediblər. Demək olar ki, Azərbaycan bunlara işləyir. Azərbaycanın sərvətlərini talan edib, özləri üçün gözəl həyat sürürlər. Bax, bu nə vaxta kimi davam edəcək? Əzizim vətənlər, buna son qoymaq lazımdır. Azərbaycanımız uçuruma gedir. Bu məmurların gözü heç vaxt doymayacaq. Bunlar naşükürdülər. Bəli, bunların gözü heç vaxt doyan deyil. Bunlara qarşı çıxmaq lazımdır. Birləşib bunlara qarşı çıxmaq lazımdır. Əzizim vətənlər, hamınızı birliyə dəvət edirəm. Birləşib bu harunlamış məmurlara son qoymaq lazımdır. Bax belə, bu mən idim sizinlə. Siyasi fəal Vüqar Məmmədov. Diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Sağ olun.